Prezident İlham Əliyevin rəhbərliyində son illərdə elektroenergetika sahəsində mühüm işlər görülüb, bu sahədə mövcud çatışmazlıqların aradan qaldırılması, yeni yarımstansiyaların tikintisi diqqət mərkəzində saxlanılıb. Bu sırada İsmayıl rayonunda energetika sisteminin yenidən qurulması, əhalinin fasiləsiz elektrik enerjisi ilə təchiz olunması prioritet məsələlərindən biri olub. İsmayılı elektrik şəbəkəsinin xidməti ərazisində son 3 ildə aparılan geniş tikinti, yenidən qurma və bərpa işləri nəticəsində rayonun kəndləri və ətraf ərazilərinin elektrik təchizatının yaxşılaşdırılması, inkişafda olan turizm, həmçinin kənd təsərrüfatlı obyektlərin artan elektrik tələbatının qarşılanması üçün geniş imkanlar yaranıb. Bu illərdə rayonda xeyli hava xətləri çəkilib, 3 kəndin elektrik şəbəkəsi özünü daşıyan izolyasiyalı naqillərlə əvəzlənib və hazırda bu işlər digər kəndlərdə davam etdirilir. Bununla da İsmayılı elektrik şəbəkəsinin qoyuluş gücü artıb, texniki itkilər kəskin şəkildə azalıb. Bu sahədə işlər indi də davam edir və yaxın perspektivdə 110-10 kilovoltluq Quba Xəlilli yarım stansiyasının yenidən qurularaq 110-35-10 kilovoltluq gərginlik sinfinə keçirilməsi, 35-10 kilovoltluq Ağçay yarım stansiyasının tikilməsi nəzərdə tutulur. Prezident İlham Əliyev yenidən qurulan 110-35-10 kilovoltluq 2.16 megavolt amper gücə malik İsmayılı yarımstansiyasının açılışında iştirak etdi. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Baba Rızay bildirdi ki, İsmayılı yarımstansiyası istismar müddətini başa vurduğundan müasir üslubda tam yenidən qurulub. Bu yarımstansiya vasitəsilə İsmayılı şəhəri və ətraf 14 yaşayış məntəqəsinin 35 kilovoltluq Baskal və 35 kilovoltluq İvanovka hava xətlərinin üzərində olan 35-10 kilovoltluq Girdmançay, Zərgəran, Yeni Baskal və İvanovka yarımstansiyalarının elektrik enerjisi ilə təchizatı həyata keçirilir. Yarımstansiya elektron tipli relay mühafizəsi və avtomatik sistemlərlə təchiz edilib və məsafədən idarə olunan SCADA dispatcher idarə etmə sisteminə qoşulub. Ümumiyyətlə, 22.148 abonentin elektrik enerjisi ilə təmin edilməsi 110-35-10 kilovoltluq İsmayılı yarımstansiyası vasitəsilə yerinə yetirilir. Onda deyək ki, rayonun Topçu, Buynuz, Sumağallı, Çayqovuşan, İstisu və Qalacıq kəndlərinin və ətraf ərazilərinin elektrik təchizatının yaxşılaşdırılması, kənd təsərrüfatının inkişafı ilə bağlı yaradılan obyektlərin elektrik enerjisinə olan tələbatın qarşılanması üçün 110-35-10 kilovoltluq 10 megavolt amper gücündə Topçu yarımstansiyası inşa edilib. Bu yarımstansiyadan çıxan 10 kilovoltluq hava xətləri vasitəsilə təxminən 1200 abonentin elektrik təchizatı həyata keçirilir. Yarımstansiyanın fəaliyyətə başlaması üçün işlər davam etdirilir. İsmayılı rayonunun Baskal qəsəbəsinin və ətraf kəndlərin elektrik təchizatının yaxşılaşdırılması məqsədi ilə 35-10 kilovoltluq 2.5 megavolt amper gücündə yeni Baskal yarımstansiyası da inşa edilib və istismara verilib. Yarımstansiyanı qidalandıran 35 kilovoltluq Baskal hava xəttinin 2.3 kilometrlik hissəsi əsaslı təmir olunub, 5.5 kilometrlik hissəsi isə yeni çəkilib. Xatırladaq ki, İsmayılı elektrik şəbəkəsində 23.403 abonent mövcuddur. Onlardan 21.382 nəfəri əhali, 2.021 nəfəri isə qeyri-əhali qrupuna aiddir. Sonda xatirə şəkli çəkdirildi.